Lənkəranda sahibsiz küçə itləri dəhşət saçıb. Belə ki, küçədə hərəkət edən gənc oğlan anidən itin hücumuna məruz qalıb və nəticədə o xəsarət alıb. Kanalımıza Lənkəran rayon sakini Mütəllib Sadıqov müraciət edərək bildirir ki, şəhərin hər yanında sahibsiz itlər dolaşır və sakinlərə gecə gündüz demədən hücum edirlər. Nədənsə bununla heç bir qurumun maraqlanmadığını deyir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Göndərdiyim video küçə itlərinə aiddir. Hal-hazırda şəhərdə çox acınacaqlı vəziyyət var. Küçə itləri insanlara hücum eləyir, uşaqlara hücum eləyir parklarda, gün orta və gecə saatlarında. Şəhərimiz yəni çox bərbad vəziyyətdədir və heç bir qurumlar da bundan bağlı hərəkətə keçmir. Sundular, uşağı dişlədilər, yaxşı damat valilərlərindən aldılar, o vakitlər getirdilər. Lənkəran mərkəzində təzə sanıqlar.